Salam dostlar, çoxdandandır uşaq qidaları və ana südü haqqında bir video hazırlamaq istəyirdim və bugünə təsadüf edir bu. Bugün Azərbaycanda uşaq qidalarına tələbat həddindən artıq çoxalıb. Demək olar ki, anaların çoxu uşaq qidalarından istifadə edirlər. Amma görəsən, bu qidaların tərkibi heç olmasa ana südünə yaxındırmı? Xəyal etsən, nə düşünürsən? Sizin evdə də bildiyimə görə balaca bir uşaq var. Siz də istifadə edirsinizmi bu qidalar? Bəli, Bahadur, 7 aylıq bir qızım var. Əvvəllər ana südü ilə qidalanırdı, amma sonradan uşaq qidasına keçmə məcburiyyətində qaldıq. Və keçməzdən öncə bütün analar kimi mən də araşdırmalar apardım. Beynəlxalq qida təşkilatlarının rəyini oxumuşam, pediatrlardan soruşmuşam. Yəni, vermək olar. Ana südünün faydası insan həyatı üçün çox əhəmiyyətlidir. İlk 6 ayda körpələrin ana südü ilə qidalanması vacibdir. Bəs anasının süd vermə problemi olan yaxud da südü ilə doymayan uşaqlara nə vermək olar? Təbii ki, ana südünü tam olaraq heç nə əvəz eləyə bilmir. Amma bugün istehsal edilən uşaq qidaları arasında ana südü ilə yaxın tərkibə malik olanları da var. Məsələn, ana südünün tərkibində olan taurin, B12, B6, B1, B2, B3, B9 vitaminləri, həmçinin digər vacib maddələr kompleks şəkildə uşaq qidalarında da mövcuddur. Xəyalə, ana südü haqqında və uşaq qidalarının tərkibi haqqında məlumat verdik. Amma məncə bunu bizə daha dəqiq pediatr deyərlər ki, vermək olar yoxsa yox uşaq həkimi. Bizim bir pediatr dostumuz var, Günay Rəsulova. Məncə gedək ki, ondan da bir fikir alaq ki, uşaq qidalarından əgər belə deyək də, ana südü olmazsa uşaq qidalarına istifadə eləmək olar, yoxsa yox? Günay xanım, Bahadur bəylə bu barədə danışdıq. Belə bir sualımız var sizə. Ana südü yoxdursa, uşaqlara uşaq qidası vermək olarmı? Təbii ki, bütün qidaların belə deyək, şahı ana südüdür. Biz körpə dünyaya gəldiyi andan etibarən, hətta ilk 12 saatda, yəni ilk 2 saatda daha doğrusu döşə tutulmasında ana südü əmizdirilməsini tövsiyə edirik. Bu həm ana ilə uşaq arasında psixoloji bir bağın, imprintingin yaranmasına kömək edir, həm də südün laktasiyanın başlanmasına dəstək olur. Və bundan sonra da ilk 6 ay biz yalnız ana südü ilə uşağa su daxil əlavə heç nə vermədən yalnız ana südə qidalamağı tövsiyə edirik. Təbii, əlbəttə elə vəziyyətlər olur ki, hipoqalaktiya dediyimiz südün yetməzliyi vəziyyət, çünki çox nadir halda görülür. Əgər bir ana öz uşağını yedirməyə istəkli olarsa, onu bol-bol əmizdirərsə, onun südü mütləq gələcək. Ona görə buna yetər ki, istəkli olsunlar və əmin olsunlar ki, onların südü olacaq. Əgər olmasa belə, çox nadir halda süd yetməzliyi olarsa, uşağın çəkisinin alınmadığını görərsə, uşağın inkişafdan geri qalarsa və ana südü həqiqətən yetmirsə, o halda adaptasiya olunmuş süni qida qarışıqlarını biz uşağın məcburən təyin edirik. Adaptasiya olunmuş süni qida qarışıqları, yəni tərkib etibarilə ana südünə nisbətən yaxınlaşdırılmış və həzminin nisbətən asanlaşdırılmış formada təklif edilən süni qidalardır ki, biz məcbur vəziyyətlərdə onlara üz tuturuq. Nəinki belə, hətta doğum evlərində belə ilk kesəriyyə əməliyyatı olunmuş, kəsik olunmuş və süd yedizdirmə halında olmayan anaların uşaqlarına belə ilk saatlarda qan şəkəri düşməməsi adına süni qida əvəzici kimi verilə bilər. O halda ki, donor südü yoxdur. Yəni, digər ananın südü yoxdursa, süni qida qarşılan doğum evində belə istifadə oluna bilər. Amma ki, təbii ki, məcburi vəziyyətlərdə biz məcbur qaldıqda süni qida qarşıqları adaptasiya olunmuş süni qidalar uşaqlara verilə bilər. Gördün də, Bahadur, həkim elə mən deyəni dedi. Əgər ana südü yoxdursa, uşağa uşaq qidası vermək olar. Yəni, heç bir təhlükəsi yoxdur. Əslində, mən bu araşdırmağımın, bu videonu hazırlamağımın bir belə deyək də, mahiyyəti var. Bir qida göstərəcəm mən səndən. O qida ilə bağlı belə deyək də, müxtəlif şayələr var, ziyanlı olmalı bu varlar. Həmin qidanın tərkibində olan maddələr uşaq qidasının da tərkibində var. Gedək mağazaya. Əyalə, bu bir enerji tiksidir, reklam olmasın deyə mən bunun üstünü bağlamışam. Gə bu, əslində mənim sənə demək istədiyim budur səhərdən. Enerji içkisinin tərkibində olan bəzi maddələri sayacağım mən sənə. Say, baxaq. Bax görə uşaq qidalarında varmı, yoxdur. Baxaq, məsələn, taurin varmı? Baxaq. Var. Karnitin. Karnitin. Var. B12 vitaminləri var. B vitaminləri. Var. B1. B12, B16, B6. B12 var, var. İnozitor varmı?
O da var. Kafein? Kafein yoxdur. Bir dənə kafein yoxdur. Qalanları hamısı var. Bəs deyirlər, enerji içkiləri ayı elədir, belədir, ziyanlıdır. Amma uşaq qidalarının içərisində olan maddələrin əksəriyyəti enerji içkilərində var. Görürsən də, mənim əslində demək istədiyim budur. Enerji içkisinin tərkibində olan əsas maddələr eyni zamanda uşaq qidalarında da var. İndi, Bahadur, bilirsən mənə nə qəribə gəldi. İndi bu, biz uşaq yeməklərinin içərisində baxdıq. Taurindir, karnitindir və B vitaminləri var idi həmin məhsullarda. Və uşaq qidalarının tərkibində olan bu məhsullar zərərli hesab olunmur, amma bu məhsullar enerji içkilərinin içərisində olanda zərərli hesab edilir. Çox ziddiyyətli həqiqətən. Əslində, məsələn, mövzumuzun, araşdırmamızın səbəbi də budur əslində ki, yəni əgər bu qidalar, enerji içkisinin tərkibində olan maddələr zərərlidirsə, niyə uşaq qidalarında var və onu biz niyə uşaqlarımıza şey edirik? Mənim üçün orada ən çox, belə deyək də, mən zərərləri barədə eşitdiyim taurin idi. Taurin. Mən təklif edirəm ki, indi bizim bu Azərbaycanda ən məşhur diyetoloq bu Leyla Zülfüqarlıdır. Mən ona zəng eləyəcəm. İndi ondan sonra uşaq bu maddələri bir-bir ki, taurin, ümumiyyətlə, sonra B1, B12 vitaminlər, bunlar nə dərəcədə təhlükəlidir. Olur. Alo, Leyla xanım, salam əleyküm. Salam. Necəsiz? Yaxşı, təşəkkür edirəm, sizəcəsiz. Sağ olun, təşəkkür edirəm, yaxşıyıq bizdə. Leyla xanım, deməli, biz bir maarifləndirici video çəkirik. Bu, uşaq qidaları ilə bağlı. Bir də eyni zamanda bəzi maddələr var ki, məsələn, onların ziyanlı olub-olmamalı, ümumiyyətlə, bu maddələrin orqanizm üçün nə qədər təhlükəli və yaxud da faydalı olduğu barədə məlumat almaq istəyirik. Bəli, buyurun, əlbəttə. Bizə mümkündürsə bu taurin haqqında məlumat verəsiniz. Bu taurin nədir, ümumiyyətlə taurin nədir? Ümumiyyətlə taurin amin turşudur. Yəni əslində bizim orqanizmimizdə istehsal olunur. Yəni insan hüceyrələrində tapıla bilər taurin, çünki insan orqanizminin beynində qaraciyər, xüsusilə qaraciyər və istehsalı tək insanda yox, ümumiyyətlə heyvanların hamısında istehsal olunur bu. Yəni sintez olunur. Ümumiyyətlə taurinin effektiv təsiri nə üçün? Sinir sisteminin fəaliyyəti üçün, ürək əzələlərinin güclü çalışması üçün, sinir sistemimizi qoruyur. Ümumiyyətlə metabolizmimizə xidməti var, maddələrin mübadiləmizdə ürək fəaliyyətinə xeyri var. Taurin əslində uşaqlar anadan olandan ay yarımdan sonra taurinlə tanış olurlar. Bilirsiniz hansı vasitəyilə? Ana südü ilə. Ana südünün tərkibində də var da taurin. Tərkibində var, bəli, ana südünün tərkibində var. Bir də bu uşaq qidalarında ən çox var B qrup vitaminləri var. Onlar nə dərəcədə faydalıdır? Bu çox faydalıdır. Məsələn, B qrup vitaminlər nədir? Sinir fəaliyyətimizi sürətləndirmək üçündür və uşaqları biz böyütmək üçün əsas bizə nə lazımdır? Uşağın beyni gəlişimi yaxşı olsun, yəni baş beyni inkişaf eləsin. Uşaq bu şəkildə böyüyür də sinir sisteminə xidmət edirik və bu zamanda B qrup vitaminlərlə zəngin qidalar verməli. Bu arada B qrupa südün də ana südün tərkibində ən vacib vitaminlər elə bunlar B qruplardır ki, uşaqlara ona görə deyir ana südü verilsin. Amma olmazsa onun alternativasını digər şəkildə vermək mütləq lazımdır. Başa düşdüyü, çox sağ olun, təşəkkür edirik. Siz də sağ olun, buyurun, uğurlar. Dostlar, əslində tamamilə fərqli bir istiqamətdə araşdırmaya başlamışdıq. Amma hadisələrin gedişi bizi tamam fərqli bir istiqamətə gətirib çıxardı. Ümumiyyətlə, bu uşaq qidalarında tərkibinin enerji içkilərinə bağlı olması bir qədər araşdırma mövzusudur. Elədir, Bahadur. Çox maraqlı bir məqama orada rastlaşdıq biz. Necə olur ki, bu uşaq qidaların tərkibində olan taurindir, karnitin və B vitaminləri, maddələri və enerji içkilərinin içərisində də var. Amma çox maraqlıdır ki, uşaq qidalarının heç bir zərəri yoxdur və enerji içkilərinin deyilənə görə zərəri var. Burada bir məsələ var ki, çaşqınlıq yaradır insanlarda, sual doğurur. Məncə bu mövzunu da bir araşdırmağa ehtiyacı var. Var, var. Mən təklif eləyirəm ki, bu videomuza artıq bunu biz sıxışdıra bilmərik. Növbəti videolarımızın birində bu barədə bir araşdırma eləyərik. Onu da abunəçilərimizə təqdim eləyərik, olduğu kimi. Olduğu kimi, düzdür. Razısa? Razıyam. Beləliklə, dostlar, bugünlük bu qədər. Növbəti videolarımızı izləyin, biz sizə mütləq bu məlumatların arxasını araşdırıb məlumat verəcək.